Qazaxda özlərini jurnalist kimi təqdim edənlər bir qrup rayon sakininə Çağdaş Təhsil jurnalında məqalə və şəkil dərc edəcəklərini vəd edərək onlardan müxtəlif məbləğlərdə pul alıblar. Daxil olan şikayət əsasında hərəkətə keçən polis dələduzluq etməkdə şübhəli bilinən 4 nəfəri saxlayıb. Araşdırmalar zamanı məlum olub ki, Sabirabad rayon sakinlərini 27 yaşlı Pərviz Fərəcov və 28 yaşlı Davud Fərəcov, Hacıqabıl rayon sakini 39 yaşlı Samirə Talıbova və Tərtər rayon sakini 28 yaşlı Kənan Hümbətovun fəaliyyətinə jurnal rəhbərliyi tərəfindən bir müddət əvvəl xitam verilib. Lakin onlar özlərini ziyalılar Beynəlxalq İctimai Siyasi qəzetinin təmsilçiləri kimi təqdim edərək öz əməllərini davam etdiriblər. Dəstəyə rəhbərlik edən Kənan Hümbətov bu işlə planlı şəkildə məşğul olduqlarını və bu işlə müəyyən məbləğdə pul qazandıqlarını etiraf edib. Əsas hədəf kimi təhsil müəssisələri seçilib və Qazaxla yanaşı digər bölgələrdə də oxşar yolla qazanc əldə olunub. Dəstə üzvlərinin üzərindən və kirayə yaşadıqları mənzildən müxtəlif şəxslərlə bağlanılmış müqavilə, tərcümə-i hal eləcə də özlərinə aid jurnalist vəsiqələri aşkar edilərək maddi sübut kimi götürülüb. Dəstənin digər üzvləri də törətdikləri əməli etiraf ediblər. Həmin şəxslər müxtəlif kəndlərdə 54 nəfər alaraq onlardan 50 manat, 70 manat, 80 manat pul alaraq evlatların şəkillərini qəzetdə dərc etmək üçün pullarını dələzuq yolları mənimsəmişlər. Mətbəə xərci 50 manat təşkil edir. Valideyn istəsə ona, istəyən valideyn əvvəlcədən tam şəkildə ödəniş edirdi. Yəni, kimin də imkanı çatmasa yarısını ödəniş edirdi, jurnal gələndə də geri qalan hissəsini ödəniş edir. Heçsinə, işsiz idim, işə dəvət edirlər, yəni gəldim, işlədim mən də. Yəni, mən tapşırılan vəzifəni yerinə yetirmişəm. Sənədləşdim mən, sənə vəsiqəmiz olub, gəlmişik, yəni vəsiqə ilə işləmişik. Yəni bu şəkildə mən 2 gündə işləyirdim belə. 2 gün işləyirdim, ardınca 11 nəfər valideynlə görüşmüşəm. İstəyirsinizsə jurnal sizin də evladınız üçün çıxarılsın, bu 50 manat təşkil edir. Pul aldığımız gün ərzində olur, 4 nəfər olur, 5 nəfər olur, 6 nəfər olur, ailələrə bax.